Hörmətli kanalımızın izləyicilər, hər kəsi salamlayırıq. Bugünkü qonağımız Gələcək Azərbaycan Partiyasının sədri Asif Şakiroğludur. Biz onunla son zamanlar Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadənin qalmaqalla çıxışını müzakirə edəcəyik. Və Asif bəyin Facebook səhifəsində yazdığı bu məsələ ilə bağlı düşüncələrini birlikdə müzakirə etməyə davam edirik. Asif bəy, xoş gördük. Xoş görüşdük, Yemir bəy. Deməli, sizinlə Azərbaycan gündəmini müzakirə edəcəyik və birinci sualımız ondan ibarətdir ki, Qafqaz Müsəlmanları İdarəsinin başçısı Allah Şükür Paşazadənin son zamanlar, yəni bu bir neçə gün bundan öncə ziddiyyətli fikirlərinə yanaşacaq və o ziddiyyətli fikirlər artıq cəmiyyətdə məlum olduğuna görə onun barəsində danışmayaq. Yəni sual şəklində danışmayaq, amma siz geniş danışarsınız təbii ki. Allah Şükür Paşazadənin bu fikri nəyə hesablanmışdı və ondan sonra da bu bir çox Türkiyə mediasında da artıq müzakirələr səbəb oldu. Eləcə də ölkədə Facebook istifadəçiləri bunu müzakirə səbəb elədi, daha doğrusu səbəb oldu və siz də bununla bağlı bir neçə status yazmışsınız. Yəni, məsələ buna ibarətdir ki, Allah Şükür Paşazadə nə demək istəyirdi? Yəni, bu fikirlərlə, bu düşüncələrlə İran meyilliyini mi göstərdi, yoxsa sadəcə o bunun elədiyi bir səhv idi? Çox sağ olun suala görə və qonaq dəvət etdiyinizə görə, Teymur bəy. Birincisi, mən sualda bir texniki düzəliş etmək istəyirəm. Allah Şükür Paşazadə deyərək yox, mən həmin şəxsə bundan sonra Şükür Paşazadə deyərək xitab edəcəm. Çünki din adı altında, Allah adı altında gizlənib məkirli addımlar atmaq, atan şəxsə daha doğrusu, elə bir formada da çağırış etməyə ehtiyac yoxdur. Atasının qoyduğu adı var, Şükür, soyadı da Paşazadə. Şükür Paşazadənin Qafqaz Müsəlmanları İdarəsi, bildiyiniz kimi, ictimai, xüsusi statuslu ictimai birlikdir. Mən bundan başlamaq istəyirəm. Bir ictimai birliyin Azərbaycanda bu qədər, hətta nazirliklərdən də yuxarı bir statusda cəmiyyətə təqdim olunması ilk əvvəldən qüsurludur. Bu, təbii ki, Sovetlər dövrlərindən başlayıb, müstəqillik dönəmindən də bu proses, bu ənənə belə qorunub saxlanılıbdır. Qüsurludur ona görə ki, heç isə sir deyil şeyxin hansı dairələrə bağlı olduğu. Bu, Şeyx Rüstam statusu da fake bir statusdur. O, Şeyx Rüstam statusuna kim veribdir? Yəni, bunlar hamısı dartılaşası, müzakirə olunması məsələlərdir. Geniş formada. Konkret sualınızla bağlı bildirmək istəyirəm ki, Şeyx Rüstam kimi özünü təqdim edən Şükür Paşazadə məlum çıxışı birincisi ilk çıxış deyil. İkincisi təsadüfi çıxış deyil, 40 ilə yaxındır, 40 ildən də artıq daha doğrusu. Bir quruma rəhbərlik etmiş, bütün proseslərdən xəbərdar olan, Azərbaycanın dövlət maraqlarının, xalqının milli maraqlarının nədən və nələrdən ibarət olduğunu bilən bir insanın bu cür, yəni bir səhifildə oldu getdi, bu mətanət deyil, o ATV-də bir aparıcı var idi, bir yanğın faciəsi olmuşdu, dedi ki, bir külək idi də, oldu, getdi. Bu, mətanət deyil. Bu, Qafqaz Müsəlmanları İdarəsinin sədridir. Dünyanın sayılıb seçilmiş liderləri ilə görüşləri olmuş bir insandır. Hər şeyi, belə deyək də, yerin altında bilir, üstündə bilir. Şükür Paşazadənin məlum çıxışı bir məna olaraq siyasi çıxışdır, Teymur bəy. Razılaşdırılmış çıxışdır, mən hesab edirəm. Heç kisə sir deyil, mən bayaq dedim. Kimlə razılaşdırılır? İranla yoxsa Azərbaycan hakimiyyətini? Xeyr, Azərbaycan hakimiyyətinin mövqeyi ortadadır. Azərbaycan hakimiyyətinin, Azərbaycan dövlətinin Qarabağ savaşında 3 əsas strateji partneri var idi. Türkiyə, Pakistan və İsrail. Bu, hamımızın gözündən gördükləridir. Bu siyahıda İran yox idi. İran bu siyahıda başqa tərəfdən çıxış edirdi. Silah göndərilməsindən tutmuş, noyabrın 4-nə qədər ağzına su alıb oturmasına qədər. Burada məsələ nədən ibarətdir? Burada mən düşünürəm ki, çox geniş kombinasiya qurulubdur. İran və Rusiya arasında şeyx titulunu özündə daşıyan Şükür Paşazadə. Sadəcə bu kombinasiyada rol almış, pozuculuq faaliyyəti göstərmək istəyən bir şəxsdir. Hansı bir zamanda Türkiyə-Azərbaycan arasında
Şuşa bəyannaməsi imzalanandan sonra və bir neçə gün sonra o məlum açıqlaması var idi Şükür Paşazadənin. Bir neçə gün sonra həmin o çıxışdan sonra Azərbaycan, Türkiyə və Pakistan parlamentlərinin sədrlərinin Bakı bəyannaməsi imzalanan ərəfədə. Bunlar heç də təsadüfi deyil. Hamı bilir ki, Şükür Paşazadə Abbas Abbasovun konyak dostudur. Bu tərəfdən də İran İslam Respublikasının dini liderinə yaltaqlıq edir. Bu hamısı onun o yaltaqlığı da səmimi deyil təbii ki. Mən Azərbaycanda olan bütün dini təriqətlərə hörmətlə yanaşıram. Və xüsusən də istəyir əhlə sünni olsun, istəyir şiə əhli olsun və s. Mənim Əyyətullah Xamneyi ilə heç bir problemim yoxdur. İran İslam Respublikası ilə də mənim Ağasev olaraq və Gələcək Zona Partiyası olaraq heç bir problemim yoxdur. Dini liderdə hörmətlə yanaşıram. Amma Azərbaycanın dini lideri və Cənubi Qafqazın dini lideri, Cənubi Qafqaz müsəlmanlarının dini lideri titulunu daşıyan bir şəxsin hər hansısa bir qonşu bir dövlətin dini liderinə nümayişkarana şəkildə yaltaqlanması. Birincisi o deyir, fətva verilib. Sual yaranır. Nə zaman bu verilibdir, verilibsə? Heç kəs bundan xəbəri yoxdur. Bu birincisi. İkincisi, deyir, fətva verilib ki, Qarabağ İslam torpağıdır. Bu hansısa bir mitikdən bir video göstərirlər. Elə bir ki... Əziz qardaşım, Qarabağ İslam torpağı olmamışdan qabaqsa Azərbaycan torpağıdır. Təbii ki, Albanların bir adı. Bəli. Təbii ki. Necə ola bilər ki? Və belə çıxır ki, bu fətva olmasaydı, orada döyüşmüş, canını, qanını bu millətə fəda etmiş 3000-ə yaxın şəhid qardaşlarımız şəhid statusu daşımayacaqdı mı? Yəni, Allahın yanında. Yəni, bunlar absurddur və xüsusi olaraq da Türkiyə ilə Pakistanla İranın eyniləşdirilməsi cəhdi millətə, dövlətə, xalqa xəyanətdir və mən hesab edirəm ki, burada Şükür Paşazadə əsl sifarişin hardan gəlməyini gizlətməkdən ötəri İrandan öz hiləgər növbəti məqsədləri üçün o konyak dostlarından gələn sifarişləri həyata keçirtməkdən ötəri İrandan da faydalanır. Xomeyninin adından da faydalanır. O günlərdə mən bayaq bu mövzunu toxunana dedim, bu birinci çıxış deyil idi. Buna oxşar çıxışlar olubdur. Şeyh deyib, misal üçün, ki mən getdim İran İslam Respublikasının dini lideri Xomeyni ilə görüşdüm, onun ətrini qoxlamaq şərəfinə nail oldum. Azərbaycanda bir sensasiya yaratmayıbdır. Adam da qoxu qabiliyyətinin olduğunun yəni yeni kəşf eləyibdir. Bunu deyir. Bəli, toxunmuşdum. Yəni bir başqa çıxışları da var. Belə səfih-səfih. Niyə gündəm olmayıb? Çünki həmin vaxtlar həssas vaxtlar olmuyub. Həmin vaxtlar onun dediyi sözlərin 2 qəpiklik qiyməti olmuyub. Amma bu gün həssas zamandır. Bu gün Azərbaycan 2-ci Qarabağ savaşında, 44 günlük zəfər savaşında təkcə zəfər savaşı deyil idi, həm də dostunu və düşmənini aid etmə savaşı idi bu savaş. Bey, bir dənə sual ortaya çıxdı. Buyurun. Baxın, fikrinizi yayındırıram. Buyurun, yayındırmırsınız. Deməli, məsələ budur ki, Xameyni çıxışında bildirib ki, onun dediyi tərzdə və ya bir mitikdə mən bunu görmüşəm. Da. Qarabağ İslam torpağıdır. Da. O, belə bir söz vurğulanmayıb ki, orada Qarabağ Azərbaycan torpağıdır. Bəli, vurğulanmayıb. Ehtimal ola bilərmi ki, İranın növbəti hədəfi, gözü elə Qarabağda olsun? Çünki bir Xudafərin tərəfdən, yəni Cəbrail xana tərəfdən yaxınlıq var. Bilirsiniz, heç isə sir deyil ki, həmin o din lider Xəzər dənizinə, daha doğrusu üzrə din lider yox, Rəfsanjani, İranın keçmiş prezidenti. Xəzər gölündən Mazandaran gölü deyirdi. Dini lider bizim müstəqil Azərbaycanımıza İranın şimalı deyirdi. Belə hallar olubdur. Yəni, mən hətta onların böyük gələcək zamana hesablanmış planlarını bir qədər də balacatmaq istəmərəm ki, o torpaqlara iddialıdır. Təbii ki, onların açıq mövqeyi var ki, bugünkü Azərbaycan şimal Azərbaycanıdır. Onların götürür, belə, mən sizə o çıxışlarla tanış edirəm, lazım olsa. Kadrlarda da istifadə edə bilərsiniz. Var, bəli. Məsələ budur. Mən hesab edirəm ki, Şükür Paşazadənin, ümumiyyətlə, mən niyə Şükür Paşazadə deyirəm, həm də onu da əlavədə bir əsaslandırım. O ifadəsini siz gördünüz, özünü müdafiə məqsədi ilə mən heç kəsən bu günə qədər qucağında oturmamışam.
Birincisi, qucaqda oturmaq bir aqsaqqal sözü deyil. Bir dini xadim sözü deyil. İkincisi, bu termini o şəxs deyə bilər ki, o şəxs dilinə gətirə bilər ki, o qədər ifadəm çobur çıxmasın, o qədər söz bazası olmasın, savadı, cahil bir şəxs olsun ki, bu ifadəni işlətsin. Və yaxud da üçüncü bir şəxs ola bilər ki, qucaq axtarır. Elan edir ki, mən heçəsin qucağında hələ bu günə qədər oturmamışam, yəni təşrif almamışam. Alsam oturaram. Və budur. Buna nə ad vermək olar? Və belə bir şəxsin mənim, sənin, minlərlə, milyonlarla, yüz minlərlə azərbaycanlının dini lideri olmasına haqqı varmı? Bir çoxları buradan böyük bir problem yaradırlar. Yəni, bəzi deputatların mən çıxışlarını oxumuşam, bəzi ekspertlərin çıxışlarını oxumuşam, deyirlər ki, çox çətindir Şükür Paşazadənin mövcud vəzifədən uzaqlaşdırılması, prezident sərəncamı ilə təyin olunan vəzifə deyil, müstəqil qurumdur, qurultay. Təbii ki, təbii ki, o, bu başa düşüləndir, amma çox sadə bir mexanizm var. Təbii ki, prezident sərəncamı ilə təyin olunan bir vəzifə deyil, təhsisat deyil. Amma çox sadədir. Həmin bu qurum İctimai birliklər haqqında, qeyri-hökumət təşkilatları haqqında qanunun verdiyi hüquqlar daxilində hərəkət edir. İctimai birlikdir. Həmin İctimai birliyi Ədliyyə Nazirliyinə xüsusi statusundan qeyriyyətən keçib, onun destruktiv fəaliyyəti Azərbaycanın qonşu dövlətləri ilə münasibətlərinə xələl gətirən ifadələri, Azərbaycanın strateji əməkdaşlıq etdiyi dövlətlərlə münasibətlərinin çorlanmasına cəhd kimi qiymətləndirilməli, və bilirsiniz, ictimai birliklər siyasətdən uzaqdır. Siyasi proseslərdə iştirak edə bilməzlər. Və nəinki ictimai birliklər, dini qurumlar, dini təriqətlər siyasi proseslərdən uzaqdır. Və siyasətə qarışması səbəb gətirilərək, məhkəmə qərarı ilə Ədliyyə Nazirliyinin təqdimatı əsasında həmin Qafqaz Müsəlmanları Ruhani İdarəsinin, yəni ictimai birliyi olaraq qeydiyyat ləğv edilir. Bütün statuslar əlindən alınır, alternativ bir yeni bir ictimai birlik yarana bilər. Bu çox sadə bir mexanizmdir. Burada prosesi mürəkkəbləşdirməyə Şeyx Zat, nə bilim, Qafqaz Müsəlmanları Ruhani İdarəsinin lideri Zat, bu bunlar mısın nağıldır? Qafqazda Dağıstan, Çeçinistan, Gürcüstanın, yəni bu, Gürcüstanda yaşayan Azərbaycanlılar və digər Rusiya tərkibində olan müəyyən müxtəlif vilayətlər və s. Bu Şükür Paşazadənin lideri kimi qəbul edir. Necə ola bilər? Mən çox dərinə getmək istəmirəm. Onların dini baxışları da fərqlidir Şükür Paşazadəyinə. Bu nağıllardır. Uydurulub belə bir formada. Şeyxülislam ordeni yaratmışdı Şükür Paşazadə. İlk Şeyxülislam fəxr adını Azərbaycanın keçmiş prezidenti İdər Əliyevə vermişdi. İkinci bu fəxr adı Rusiya prezidenti Vladimir Putinə verib. Üçüncü kimə verib? Mənə elə gəlir, ikincidə dayanması bütün suallara cavabdır. Bu şəxsin hara bağlı olması. Bu şəxsin AST Telmanla bərabər, Abbas Abbasovla bərabər, Moskvada düzənlənən o içki məclislərində oturması, nə idi o, Jennifer Lopez-lə, Şakir ilə eyni məclisləri bölüşməsi, çıxıb əlinə mikrofon alıb sağlıq deməsi bütün çılpaqlığı ilə Şükür Paşazadənin daxili aləmində nümayiş etdirir. Bilirsiniz, özünə hörmət qoyan din rəhbəri içki məclislərində heç oturmur. Din nümayəndəsi heç din rəhbəri nədir? Yəni, İndi belə deyək də, Allah Şükür Paşazadəyə bu imkanları yaradan pazarda bir neçə yerdə də onların böyük bir evləri, villaları, hər şeylər demək olar ki, baha-baha maşınlar. Bu arada bu varidatı əldə etməyə şərait yaradan Azərbaycan dövləti. Xeyr. Bu hakimiyyətinin içindəki bir dövlət. Xeyr, deməzdim. Onlara bu şərait yaradan Azərbaycan xalqının cahilliyidir. Çünki heç kəsin xətinə dəyməsin bu ifadə. Xətinə dəyənlərdən də üzr istəyirəm. Nə qədər ki, məsciklərdə olan o kutulara nəzirlər atılacaq, o nəzirlərdən də qəpik-qəpik Şükür Paşazadə yığıb özünə imarətlər tikəcəkdir. Burada dövlət neynəsən? Şükür Paşazadənin varlanmasına səbəb bizim cahilliyimizdir. Biz hansısa ziyarətgahdan nəsə istəməməliyik. Biz Allahdan istəməliyik. İslamı düzgün öyrənməliyik. Allaha şərik qoşmamalıyıq. Və o yardımları hansısa kutuya ataraq biz Allaha rüşvətmi veririk? Xeyr. Elə isə
sən Allahdan təmənnasız istəyivi, diləyivi dua et. Əlində də imkan varsa ehtiyacı olan insanlara yardım et. Ehtiyacı olan insanlara. Bax, o Şükür Paşazadənin o imarətgahlarının, imarətlərinin olmasının, sonra Mercedes Bentley ilə, Bentley də Maybach idi yoxsa Maybach, Mercedes Maybach ilə mənim biraz bahalı maşınlardan başım çıxmır, gəzməsinin, mühafizi ilə, nə bilim, və s. PM 017 onu niyə qorumalıdır? Prezident mühafizəsi onu niyə qorumalıdır? Bir qeyd rəhbərini də prezident mühafizəsi mi qoruyar? Onu da geçsin, Nabil Cəfəroğlu'nu da qorusun da. Tamam da bu səlahiyyətləri ona kim verir? Baxın, bu səlahiyyətlər mən bayaq dedim. Sovetlər vaxtından formalaşmış bir ənənədir. Ondan sonra da qorunub, saxlanıb, yeni ölkə qurulub, boşluqlar olub, sonra GHT kimi bu yüksək statusundan, yeganə qeyri-hökumət təşkilatı ki, xüsusi statusundan dövlət qeydiyyatındadır. Yəni bunu, indi o vaxt ola bilər, lazım idi. Bəlkə də, mən indi iqtidarda olmamışam, bilmirəm, hansısa bir situasiya olubdur, ola bilər, nələrəsə xatir ehtimallarım var, dilə gətirmək istəmirəm, çünki ehtimalla danışmaq sevmirəm. Ola bilər, müəyyən versiyalarım var. Amma bu günlər, bu dövlət içində biz 5-ci kolon deyirik həmişə, Ramiz Mehdiyev idi. Bu dəqiqə ən böyük 5-ci kolon budur, siz baxmışsınız yəqin, müşahidə etmişsiniz. Mənim o postumun altında, 2 saat ərzində, 600-dən yuxarı şərh yazılıb. Hamısı da troll, hamısı yox ki, 40%, 45% trolldur, 50-55% real profillərdir. Real profillərin hamısı dini, inanclı kəsimlərdir. 45, təxminən 40% da fake profillərdir. Bunlar şeyxi müdafiə etmir, ha. Şeyx İran İslam Respublikasının dini liderinin adını çəkib hədəfə gəlib deyə. Belə o yazanların 100 profilin 99-unun şeyxdən zəhləsiz gedir. Yəni şeyxdən deyəndə Şükür Paşazadəni deyirəm. Zəhləsiz gedir. Bu günə qədər söyən adamlardır. Hə, İran dini liderinə xatir Şükür Paşazadəni müdafiə edirlər. Bu isə o deməkdir ki, Azərbaycan xüsusi xidmət orqanları bir qədər dayıq sayı olmalıdır. Ölkədə biz istəsək də, istəməsək də bu illər ərzində, keçmiş illər ərzində olmuş boşluqların sayəsində bunlar köç ata biliblər. Və o qədər köç ata biliblər ki, Azərbaycanın, ölkəmizin dini lideri adını daşıyan şəxsini belə, mən deyərdim, verbovət ediblər. Başa düşürsünüz bu nə deməkdir? Bu fəlakətdir. Və o təsəvvür gətirin, Türkiyə prezidentinin baş məsləhətçisinin bir tweeti oldu. Sizcə, Türkiyə Cumhuriyyəti kimi oturuşmuş bir cumhuriyyətin prezidentinin müşaviri öz fəaliyyət edə bilərmi? Filan çıxış, filan kəsin filan çıxışı xoşuma gəlmədi, ona bir tweet atım edə bilərmi? Təbii ki, bu Türkiyə dövlətinin mövqeyidir. Vaxtında aydınlaşdı bəzi məsələlər. Vaxtında aydınlaşmasaydı biz qardaş dediyimiz Türkiyədən, Türkiyəni daha doğrusu, qardaş dediyimiz Türkiyəni özümüzdən inci sala bilərdik. Bunun fəsadları ola bilərdi. Kimə görə? Şükür Paşazadənin, Kanyak dostlarının və cənubda olan Fars dostlarının maraqlarına xidmət etməsi. Məqsədinin qurbanı ola bilərdi dövlət maraqlarımız. Belə bir şəxsi bağışlamaq olarmı? Mümkün deyil. Bu şəxs qətiyyət ortalığa qoyulmalıdır, siyasi iradə ortalığa qoyulmalıdır. Azərbaycan bu ləkədən təmizlənməlidir. Və bu ləkə həm də 5-ci kolondan tam təmizlənmək deməkdir. Mehdiyev sonrası, Həsənov, Ələsənov sonrası. Hələ qalıblar. Onların içində ən böyük figurlardan biri də şeyxdir. Şeyx, daha doğrusu fake titulun özünə daşıyan Şükür Paşazadədir. O qədər piyana aparıblar ki, nə qədər çalışıram şeyh deməyim, gəlir dilimə.